Fransa hökuməti isə xüsusi təyinatlar və digər hərbi birləşmələrinin Ukrayna sərhədini keçməsini icazə vermək barədə plan hazırlayır bu barədə Limonda nəşri mənbələrə istinadən yazır. Rəsmi Paris öz ordusunun Ukrayna da olmasını inkar edir. Nəşrə görə Ukrayna sərhədini keçmək üçün mümkün icazə Rusiya üçün strateji dilemma yaratmaq vasitəsi kimi qiymətləndirilir. Nəşrin fikrincə Fransa'nın hərbi mövcudluğu Ukraynanın bəzi ərazilərini qoruyar və Rusiyanın hücumlarını məhdudlaşdıra bilər.